Vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Başda qulaqda yaranan Q haqda izləyicilərim uzun müddətdir məndən xahiş edir. Bu haqda məlumat vermək istəyirəm. Bəzi adamlar həmin bu səsi sakitlikdə eşidir, bəzi insanlar isə daim olaraq eşidir. Əvvəllər səs zəif olaraq başlayır, daha sonra isə onun gücü artır. Və artıq həmin bu vızıltı səsi, şırıltı səsi, cingilti səsi, yəni bunlar müxtəlif olur, insanı narahat etməyə başlayır. Bilmir ki, o həmin səsin əlindən başını hara götürüb geçsin. Buna tipdə tinnitus deyilir. Müxtəlif səbəbləri var. Yaşla əlaqədar olaraq qulaq aparatında gedən dəyişikliklər və yaxud baş qulaq travmaları zamanı, qulaqda iltihab proseslər zamanı, nevroz, psixopatiya, həddən artıq yorğunluq, streslər buna səbəb ola bilər. Amma ən əsas səbəblərdən biri beyin damarlarının ateroskleroz nəticəsində kirəcləşməsi və damarın diametrinin sıxılmasıdır. Ki, həmin adamlar gicgah arteriyasından sürətlə axan qanın səsini eşidir və bu səs daima onları narahat edir. Bu da ən çox 80% hallarda boyun osteoxondrozunun fəsadıdır. Boyun osteoxondrozu dedikdə insanlar buna çox belə adi yanaşır, sadə yanaşır. Hardasa bir müayinədən keçəndə də, hətta MRT müayinəsindən keçəndə də olur ki, həkim radioloq deyir ki, səndə heç bir problem yoxdur, sadəcə osteoxondrozdur. İnsan da rahatlanır, çıxır gedir nevropatoloqun yanına, o da ona müxtəlif dərmanlar yazır. Bir qədər sakitləşir, daha sonra isə proses dərinləşir və şiddətlənir. Və bu osteoxondroz həmin insanın bəlasına çevrilir. Osteoxondroz elə belə xəstəlik deyil. Bu fəqərə arası disklərin yiyilməsi, iltihablaşması, sümüyün özünün iltihablaşması ağır nəticələrə gətirib çıxarır, insulta gətirib çıxarır.